Maraqlı tapmacalar. 6 haça, 3 haça, 2 üzük, 2 qılça açması. Qayçı. Əli ilə yapılar, qulağa taxılar açması. Sırğa. Bir atım var dərində, bağlamışam sərində. Gecə gündüz yol gedir, yerindədir yerində. Açması. Saat. Bir öküzün var, quyruğundan tutmasan dama girməz. Açması. Qaşıq. Bir yumru özü var, mincə dənə gözü var. Açması. Hələlik. Hələlik.